İndi isə anonsunu etdiyimiz xəbər barədə. Yağışdan sonra küçədə yaranan gölməçələr Maştağa sakinlərini çətin vəziyyətdə qoyub. O qədər çətin ki, kanalizasiya suları hətta evlərin yataq otağına qədər dolub. Bəli, düz eşitdiniz. Sakinlər yataq otağında gölməçələrin olduğu yerdə yaşamağa məcbur qalıblar. Ardına əməkdaşımız Turanə Tağzadə danışacaq. Maştağa qəsəbəsinin sakinləri deyir ki, uzun illərdir yolları yararsız vəziyyətdədir. Hər tərəf çala çuxurdu. Odur ki, yağışdan sonra küçədə gölməçələr yaranır. Buradan, məsəl üçün, bir dənə yağış yağan kimi, inan Allah, burada sel axır. Yol ənliqində, and olsun Allaha. Yəni, burada keçmək... Sonra deyə gedir də, bu məhlədir, bu yandakı məhlədir. Həm bazara nəğzi necəm, köynə bazara nəğzi necəm, dərmə deşik yollar, parça-parça. Sökülür, dağılır yollar. Deyirsiniz, yağış yağında vəziyyət daha da bəli, bəli, bəli. Dərə təpə, maşınlar sökülür, dağılır. Başqa ne deyim, hamısıdır, hamısını görürsünüz bizdə. Yağış yağır, ilk gündə uşaq keçə bilmir, böyük keçə bilmir. Bu qurumda heç kim, heç nə eləmir. Kənd səbətdə heç nə eləmir. Elini ağdan qarib. Kəndi içinə keçmək olmur da, su. Axund Mirzə Əbdülkərim küçəsində isə vəziyyət daha acınacaqlıdır. Küçədən axan yağış suları evin həyətinə dolur. Nəinki həyətə, hətta yataq otağına da. Bu 10 ildən yuxarıdır ki, bu şəraitdə yaşayırıq. Yəni ki, su çıxır evin altından, bu polların altından. Bayırdan su yığılan kimi vurur həyətə. Həyətdən də bütün evin altıdır. Yolun suları da hamısı gəlir, axır. Bizim evimizin altından çıxır. Yağış yağanda su basır evi. Motor da ona görə doymuşuq ki, ev su olur, batır. Ayağımızı doyanda taxtalar yuxarıda axır. İstirahət günü olduğundan Maştağa qəsəbə bələdiyyəsindən məsələ ilə bağlı münasibət öyrənə bilmədik. Sabunçu rayon Maştağa qəsəbə icra nümayəndəliyi isə bizə şifahi olaraq bildirdi ki, qurum problemlə bağlı avtomobil yolları dövlət agentliyinə müraciət edib. Bundan əlavə, mütəmadi olaraq yağış suları nasos vasitəsilə çəkilir. Azərsu Açıq Səhmdar Cəmiyyətindən isə bildirildi ki, həmin ərazidə kanalizasiya infrastrukturu qurulmayıb. Amma baş plana əsasən gələcəkdə qurulması nəzərdə tutulub. İndi sakinlərin ümidi gələcəyədir. Turanə Tağzadə, Tapdıq Afət oğlu, Space Xəbər.